Hər kəsi salamlayırıq. Hər vaxtınız xeyirli olsun, hörmətli dinləyicilər. Dalğa FM radiosunu dinləyirsiniz və biz sizin görüşünüzə gəlmişik. Hər zaman olduğu kimi maraqlı qonaqlarla, maraqlı mövzularla və bu gün isə həftənin birinci günü, həm də fevralın ikisi Gənclər günüdür. Bütün gəncləri ürəkdən təbrik edirik. Qəlbən, ruhən özünü gənc hiss edən və əlbəttə ki, gənclik elə bir çağdır ki, elə bir dövrdür ki, insan yaşayıb yaratmaq istəyir və nailiyyətləri, arzuları tükənməzdir. Hər zaman yaşayıb yaratmağı sizə arzu edirik. Biz də bütün mütəmadi olaraq verilişlərimizdə elə Aşıq Avazı verilişində də hər zaman istedadlı musiqiçilərlə sizi görüşdürürük. Bugün isə düşündük bir qədər də fərqli edək. Həm formatımızı verilişimizdə, həm də əslində bizim milli musiqi ifaçılıq sənətindən danışırıqsa, sazdan danışırıqsa, sazda bizim milli musiqi ifaçılıq sənətində elə tarın özündə, kaman özündə də, digər musiqi alətlərində də yəqin ki, bilirsiniz ki, müasir dövrdə gənclərin ən çox tələbatı, ən çox üz tutduğu həm də həmin o interpretasiyalardır. O əcnəbi musiqilərlə bizim milli musiqimizin sintezi, xarici musiqilərin milli instrumental musiqi alətlərimizdə instrumentalistlər tərəfindən ifa olunması çox böyük bir marağa səbəb olur, böyük ajotaj yaradır hər zaman və biz də elə düşündük ki, elə bugün biz həm bizim milli musiqimiz olacaq, əlbəttə ki, saz da yenidən bugün bizim efirimizi bəzəyir və həm də o maraqlı interpretasiyalar elə sosial media hesablarında da öz ifaları ilə, öz yanaşmaları ilə və milli ifaçılıq sənətinə bizim musiqimizə, yəni həm də saz ifaçılığına əcnəbi ritmləri də, musiqiləri də qatan və maraqlı sintezlər yaradan saz ifaçısı Anar Məmmədov bugün bizimlədir. Xoş gəlmisiniz. Xoşunuza gəlin. Çox sağ olun. Gənclər gününüz mübarək. Çox sağ olun. Necəsiz? Əhvalınız necədir? Şükür. Çox maraqlı həqiqətən də işləriniz var, musiqiləriniz var. Bəri başdan bunu söyləyim. Çünki səs sorağınız gəlib, özünüz gəlmədən öncə ifalarınızı eşitmişik. O maraqlı interpretasiyaları eşitmişik. Sözsüz ki, saz deyiriksə, aşıq ifaçılıqdır, ozan sənətidir. Bu xarici musiqilərə, bu Azərbaycanla Azərbaycan musiqisini, əcnəbi musiqisini birləşdirən o sintezlərə keçmədən öncə sözsüz ki, məktəbiniz yəqin ki, elə milli ifaçılıq məktəbindən başlayıb. Necə başladı? Saza və bu musiqiyə, milli musiqimizə necə oldu sizdə sevgi yarandı? Nəsildən ötürülən bir istedaddır, yoxsa elə özünüzdə o fitri istedadınızdır? Nəsildə yox deməzdim, özümdə. Yoxdur, aha. Bəli. Adətən o mühit də çox təsir edir. Məsələn, boya başa çatdığınız məkanmı deyim, bölgəmi deyim, onun təsiri olurmu? Və olubmu? Yəqin ki, belə. Aha. Ümumiyyətlə saz ifaçılıq sənəti dedikdə, bugün milli musiqilərimizin sintezi dedikdə ilk işiniz nə oldu ki, sizdə bax gördünüz ki, bəli, gənclər tərəfindən, insanlar tərəfindən çox izləyici auditoriyası oldu, sizə məşhurluq, sizə populyarlıq qazandırdı. Hansı kompozisiya sazda oldu? Kompozisiya sazda Stingdən ibarət bir kompozisiya ifa eləmişəm. Çox böyük əks-sədaya doğurdu həqiqətən də. Ona görə baxdım ki, milli öz yerində, yəni sazın imkanlarını daha da inkişaf etdirmək lazımdır. Bəli. O yüzdən bu üsula da müraciət elədim və gördüm uğurla yaxşı alqışlandı, tərifləndi, bəyənildi. Bəli. Tarda da yəni o ifa olunub, məsəl üçün. Tarda var o ifa. Tarda var, amma dinləyicilərdən belə başa düşdüm ki, yəni tarda bir cür səslənib, saz daha o musiqini daha yatımlı eləyir. Kiminləsə məsləhətləşirsinizmi bax bu musiqiləri seçəndə ki, saza uyğun olması da burada bir əlbəttə o musiqiçi peşəkarlıq baxımından uyğunlaşdırılması da çox önəmlidir ki, yəni peşəkarcasına olsun bunlar. Yoxsa elə öz ideyalarınız olur? Yox, öz ideyalarımdır. Gecə gündüz yəni bununla məşğulam. Biraz axtarışlar edirəm, yeni mahnılar ifa eləmək üçün. Çalışıram ki, zövqü oxşayım, sazın simlərin səsi ilə tamaşaçıya onu daha gözəl çatdırım və buna görə də əlimdən gələni edirəm.
Bəli, maraqla qarşılanır. Elə gəlin həmin o maraqlı sintezlərdən birini indi eşidəcəyik. Qısa bir ara və ardınca isə bizim həmin o ifalardan biri. Əlbəttə ki, bugün Anar Məmmədov elə studiyamızda canlı da həmin kompozisiyaları təqdim edəcək. Qısa bir ara, ardınca isə biz davam edirik. Dalğa